Salamlar. Kanalıma və videomma xoş gəlmisiniz. Yeni bir video ilə qarşınızayam. Bu gün futbol tarixinin ən böyük hesablı 10 qələbəsinə baxacağıq. Bu hesabların çoxu tanınmamış və ya aşağı liqalarda qeyd olunub. Əgər like atdınızsa, videoya keçək. Siyahının 10-cu yerində bir FA Cup matçı var. Preston North End Hyde Uniteda qarşı. 1887-də oynanan maç Prestonların 26-0-lıq qələbəsi ilə başa çatdı. Deyilənlərə görə, North End fikirsüst sıxlığına görə maçı həftə ortasında keçirmək istədi, lakin Hyde tərəfi buna etiraz etdi. Nəticədə maç bazar günü keçirildi. Bundan qəzəblənən North End isə ən cüzi komandasını meydanə çıxartdı. Maç da 26-0 bitdi. Bu hesab sizə təəccüblü gələ bilər, amma nəzərə alın ki, maç 1887-ci ildə keçirilib. Əncil Tərdən İspaniyaya yollanır. Bu nəticə isə 2009-cu ildə qeydə alınıb. Villarreal sezon sonunda Navata ilə yoldaşlıq matçı təşkil etmişdir. Navata Kataloniya ərazisində 3-cü liqasında mübarizə aparan bir komandadır. Villarreal bu matçda çətinliyi çəkmədən 27 qolu rəqib qapısından keçirdi. Bu nəticə təəccüblü deyil, çünki Villarreal La Liqa, Navata isə amatör liqa təmsilçisidir. Gəldik 8-ci yerə. Bu mat Circuit Oceania oyunlarında Tait və Cook adaları arasında olub. Oyun Tait-in 30-0 hesablı qələbəsi ilə bitib. Onlar bundan sonra Circuit Oceania kubokunu qazanlar. Daha sonra Tait-i Konfederasiyalar kubokunu vəsiqə qazandı. Bu mat digərlərindən fərqli olaraq Dünya kubokunun seçmə mərhələsində olub. Yəni burada az da olsa professionalıqdan danışmaq olar. 2011-ci ildə keçirilən matçda Avstraliya 31 cavabsız golü Rayib qapısından keçirdi. Oyunda Archie Thompson 13 gola imza atdı. Bu qələbəyə rəğmən Avstraliya play-offda Uruqvaya ududu və dünya çempionatına gedə bilmədi. Bu maç 1885-ci ildə futbolun iç yarandığı Britaniya adasında qeydə alınıb. Şotlandiyada Dundee Harp və Aberdeen Rovers üz-üzə gəlirdi. Oyunda 37 gol vurulmuşdu. Amma Aberdeen futbolçuların etirazlarına görə 2 gol qeydə alınmadı və maç 35-0 bitdi. O zamanlar üçün bunun olmağı normal hal idi. Qeyd edirəm ki, Dundee Harp 1894-cü ildə iflas etdi. 1885-ci ildə Şotlandiyada keçirilən başqa bir maç. Apròat Bonacord. İkinci hissədə Apròat rəy qapısından 15 top keçirdi. İkinci hissədə də onlar buna davam etdilər və 36 gol atdılar. Bəzi mənbələrdə isə oyunda 43 gol atıldığı, lakin qeydə alınmadığı yazılır. Gəldik 4-cü yerə. Yenə də bir sakit otşan liqası maçı. Vanuatu və Mikroneziya üzrə Matsenavel qrupda Taitinin 6, Fiji'nin 4, Vanuatu'nun 3 xalı var idi. Mikroneziyanın isə xalı yox idi və qrupda sonuncu idi. Vanuatu növbəti mərhələyə keçmək üçün Taitinin Fijiyə qalib gəlməsinə ümid etməli, özü isə Mikroneziyə qalib gəlməli idi. Beləcə xal sayını 4-ə çatdıraraq Fiji ilə bərabərləşdirəcəkdi. Amma bir problem var idi. Fitch qol sayına görə Vanuatudan çox qabaqda idi. Buna görə də Vanuatu əlindən gələn qədər çox qol atmalı idi. Maç başladı və Vanuatu 46 cavabsız topu Micronesianın qapısından keçirdi. Beləcə onlar 4 xal qazanlar. Amma Tait və Fitch arasında olan maç 0-0 bitdi. Beləliklə Fitch 5 xal qazandı və qrupu 2-ci bitirdi. Vanuatu'nun əzreti isə nəticəsiz qaldı. Əslində bu matça Mikronesiya'nın bu qədər qol buraxmasını normal qarşılamaq olar. Çünki bu komandanın oyunçuları ilk dəfə idi ki, meydanə çıxırdılar. Bu maç haqqında bəzi maraqlı məlumatlar var. Amma video çox üzünə olmasın deyə burada bəhs etməyəcəm. Instagram səhifəmdə bunu paylaşmışam. Oradan baxa bilərsiniz. Siyahının 3-cü yeri üçün Nijeriyaya yolalanırıq. 2013-də keçirilən polis maçı. Bu bayram maçı. Oyunda 67 gol atılıb və hətta 1 dəqiqə ərzində 4 gol atıldığı deyilir. Bu maçın heç bir yerdə görüntüsü yoxdur. Amma Nijeriya futbol federasiyasına görə bu maç əvvəlcədən danışılıb. O hadisədən sonra iki komandanın bütün oyunçuları futboldan ömürlük uzaqlaşdırıldılar. Klubun isə 10 il müddətində turnirlərə qatılması qadağan edildi. Gəldik siyahının ikinci pilləsinə. Plataya United Founders Akabura maçı. Bu oyun Polis maçı bubayaro maçı ilə eyni zamanda keçirilirdi. Matça 79 gol atıldı. Hətta rəqib komanda oyunçularından başqa Akaburanın kapitanı Said Timothy öz qapısından 3 top keçirdi. Bundan sonra eyni Polis maçı bubayaro oyununda olduğu kimi komanda və futbolçular bütün turneylərdən uzaqlaşdırıldılar. Eyni zamanda hakimlər də cəzalandırıldı. Və gəldik birinci yerə. Atema ilə Olimp Meyhan arasında oynanan Madagaskar liqası maçı. Bu komandalar arasında keçirilən ilk oyunda Emyarın 2-1 öndə olarkən son dəqiqələrdə hakim onların qapısına mübahisəli bir penaltı təyin etdi və adəmi hesabı 2-2 iki getdi. İkinci oyunda isə Emyarın futbolçuları hakimin bu qərarına etiraz etmək üçün öz qaplarından 149 top keçirdilər. Bu hadisədən sonra Emyarın mərcisi 3 il, futbolçular isə 1 il futboldan uzaqlaşdırıldılar. Bol tarixinin ən böyük hesablı 10 qələbəsi bunlardır. Əslində bir az araşdırma ilə 30-40 sıfır hesabı ilə bitən maçlarla qarşılaşa bilərsiniz. Amma mən videonun çox uzun olmaması üçün sadəcə 10 ədədini seçdim. Videoya like ataraq və ya abunə də olsanız, abunə olaraq mənə dəstək ola bilərsiniz. Gələcək videolarda görüşənədək. Özünüzə yaxşı baxın.